İçəri şəhər dövlət tarix memarlıq qoruğu İSESKO-nun İslam irsi siyahısına daxil edilib. Qurumdan bildirilib ki, Mərakeş Krallığının paytaxtı Ərrabatda İslam Dünyası İrs Komitəsinin növbədən kənar iclası keçirilib. Yekun sənədə əsasən İçəri şəhər dövlət tarix memarlıq qoruğu İSESKO-nun İslam irsi siyahısına daxil olunub. Qız qalası və Şirvanşahlar sarayı kompleksi də qoruğun tərkib hissəsi olaraq siyahıya əlavə olunub. Bundan başqa Azərbaycanın daha iki tarixi məkanı Xan Sarayı ilə birlikdə Şəkinin tarixi mərkəzi və Qobustan qayaüstü rəsmləri də siyahıya əlavə olunan məkanlar sırasındadır. Ümumilikdə 117 tarix və mədəniyyət obyekti İslam dünyası iş siyahısına daxil edilib. Baş prokurorluq Ukraynadan Azərbaycana deportasiya olunan Elvin İsayev ilə bağlı açıqlama yayıb. Baş prokurorluğun məlumatında deyilir. Azərbaycan vətəndaşı İsayev Elvin İltixam oğlu Ukrayna miqrasiya qanunvericiliyinin tələblərini pozduğuna görə 12 dekabrda Azərbaycana deportasiya olunub və Baş Prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsində istintaq edilən cinayət işi üzrə barəsində Nəsimi rayon məhkəməsinin 22 avqust 2019-cu il tarixli qərarı əsasında seçilmiş həbs qətimkan tədbirinin icrası ilə əlaqədar dekabrın 14-də penitensiar xidmətin bir saylı istintaq təcridxanasına yerləşdirilib. Azərbaycan ərazisində kütləvi ixtişaşlara və dövlət əleyhinə yönələn açıq çağırışlar etməsi faktları üzrə 15 avqust 2019-cu il tarixində Baş Prokurorluğun Cinayət Məcəlləsinin müvafiq maddələri ilə başlamış cinayət işi üzrə təqsirləndirilən şəxs Elvin İsayevin müdafiə hüququ cinayət prosessual qanunvericiliyin tələblərinə müvafiq qaydada tam təmin edilərək xahişi əsasında Bakı şəhəri 12 saylı vəkil bürosunun vəkili Gülarə İlyasovanın iştirakı ilə ona ittiham elan edilib. İttihamın mahiyyəti təqsirləndirilən şəxs kimi hüquq və vəzifələri izah olunmaqla dindirilib. Hazırda cinayət işi üzrə tam hərtərəfli və obyektiv istintaq aparılmaqla cinayətin digər iştirakçılarının tam dairəsinin müəyyənləşdirilməsi istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Elvin İsayevin saxlanma şəraiti və səhhəti normaldır. Tutulmasının siyasiləşdirilməsinin əleyhinə olan Elvin İsayev baş verənlərlə əlaqədar vəkili Gülarə İlyasova vasitəsilə ictimaiyyət nümayəndələrinə müraciət ünvanlayıb. O müraciətində etdiyi cinayətlərə görə tutulduğunu, hüquqlarının vəkili tərəfindən müdafiə olunduğunu və ona hər hansı təzyiqin edilmədiyini, törətdiyi əməllərin siyasiləşdirilməsinin əleyhinə olduğunu vurğulayıb. Elvin Saibin vəkili Gülarə İlyasovanın vasitəsilə yaydığı müraciətdə deyilir. Stat. Hamıya deyirəm ki, mən Rusiyada elədiklərimin cinayət olduğunu anlamışam. Elə buna görə də tutulmuşam. Mənim özümün vəkilim var. Vəkilim məni lazımı qədər müdafiə eləyir. Özüm də özümü müdafiə eləyirəm. Öz elədiklərimə özüm cavab verirəm. Mənə qarşı qanunsuz hərəkətlər və ya təzyiqlər olmayıb. Heç nəyə məcbur eləyən və incidən yoxdur. Hamıya müraciət edirəm ki, mənim işimə heç kim qarışmasın. Mənim adımdan danışmasın, heç kim mənim işimi, əməlimi siyasiləşdirilməsin. Xahiş edirəm, bu müraciətim hamıya çatdırılsın. Müraciətimi vəkilim Gülarə İlyasovanın vasitəsilə yayıram. Statın sonu. Azərbaycan İslam Partiyasının həbsdə olan sədr müavini Ruhullah Axundzadənin səhhətində ciddi problemlər olduğu bildirilir. Bu barədə Meydan TV-yə onun yaxınları məlumat veriblər. Ailə üzvlərinin sözlərinə görə 65 yaşlı inanclı məhbus 2013-cü ildə miyokard infarkt keçirmişdi. Ondan sonra səhhətindəki problemlər getdikcə artmağa başlayıb. Həm həbs şəraiti, həm də ona olan münasibət sağalmasına imkan vermir. Yaxınları deyir ki, Ruhullah Axundzadə hipertoniyadan da əziyyət çəkir. Bu yüzdən mütəmadi dərman qəbul eləmək məcburiyyətindədir. Dərman asıllığı da gözlərinin tutulmasına, kəskin böyrək çatışmamazlığına, qara ciyərində ciddi zədə və qarın boşluğu problemlərinin intensivliyinə gətirib çıxarıb. Yaxınları bildirir ki, vəziyyətdən onun saxlandığı 15 saylı cəza çəkmə müəssisəsinin rəhbərliyi də xəbərdardır. Amma lazımi addımlar atılmır. Yaxınları bu cür münasibətin onun siyasi baxışları ilə əlaqəli olduğunu düşünür. Penitensiar xidmətdən isə bildirilib ki, məhbuslar arasında heç bir ayrı seçkilik qoyulmur. Kiməsə siyasi baxışlarına görə qərəzli münasibət haqda iddialar da həqiqətə uyğun deyil. Azərbaycan İslam Partiyasının sədr müavini Ruhullah Axundzadə 2011-ci il yanvarın 21-dən həbsdədir. O, 11 il 6 ay azadlıqdan məhrum edilib. Yaxınları, özü və vəkilləri onun təqsirsiz olduğunu siyasi sifarişlə həbs edildiyini vurğulayır.
İstanbulun ən çox turistləri qəbul edən səmti Bəyoğlu'da Azərbaycanın və bütün türk dünyasının qəhrəman övladlarından biri, böyük şəxsiyyət Azərbaycan Xalq Cümhuriyyətinin qurucularından və 2-ci Daxili İşlər Naziri olmuş Behbud xan Cavanşirin xatirə lövhəsinin açılışı olub. Bu barədə tədqiqatçı jurnalist İlqəm Əhməd məlumat verib. Onun sözlərinə görə, abidə Azərbaycanın İstanbuldakı baş konsulluğu tərəfindən Pera Palas Atelinin yanında qoyulub. Mərasimdə Behbud xanın qardaşının nəvəsi Mahir bəy Əliyev, konsulluğun nümayəndələri və soydaşlarımız iştirak edib. Xatırladaq ki, 1921-ci il iyulun 18-də saat 23 radələrində İstanbulun Pera Palas Atelinin önündə Daşnak Sütun Partiyasının üzvü və Ermənistan ordusunun keçmiş əskəri Misak Torlakyan Behbud xan Cavanşiri 3 güllə ilə qətlə yetirir və həbs olunur. Həmin vaxt İstanbul İngilis işğalı altında olduğundan cani cinayət hadisəsindən 20 gün sonra İngilis hərbi tribunalında mühakimə edilir. Trump administrasiyası bildirib ki, 1915-ci ildə ermənilərin kütləvi qətillərini soyqırım hesab etmir. Bu da ABŞ senatının səs vermə nəticəsində yekdilliklə qəbul etdiyi sənədə ziddir. Ötən həftə keçirilən tarixi səs vermə ermənilərin kütləvi ölümünün soyqırım olduğunu həmişə inkar edən Türkiyənin narazılığına səbəb olmuşdu. Cümə günü Türkiyə Xarici İşlər Nazirliyi ABŞ-da qəbul edilmiş qətnamələrlə bağlı etirazını bildirmək üçün ABŞ səfirini çağırıb, ABŞ-ı tarixi siyasiləşdirməkdə ittiham edib. Administrasiyanın mövqeyi dəyişməyib deyə çərşənbə axşamı Dövlət Departamentinin mətbuat katibi Morgan Ortagus bildirib. Bizim baxışlarımız prezidentin ötən ilin aprelində bu məsələ ilə bağlı verdiyi yekun bəyanatda əksini tapıb deyə o bildirib. Ötən ilin aprelində qətillərin il dönümü zamanı verdiyi bəyanatda Trump bildirib ki, ABŞ 20-ci əsrin ən dəhşətli kütləvi cinayətlərindən birinin qurbanlarının xatirəsini yad edir. Amma o soyqırım sözündən istifadə etməyib. Bunun yerinə o erməniləri və türkləri öz ağrılı tarixlərini etiraf etməyə və nəzərə almağa çağırıb.